Hər vaxtınız xeyir. Bu il ərzində çoxlu-çoxlu kurabiyyələr hazırlamışıq, kekslər hazırlamışıq. Hamısı şirniyyat dəftərlərinizdə yəqin ki var. Bugün isə sizinlə alma kurabiyyəsi hazırlayacağıq və resepti indi görə bilərsiniz. Diqqətlə baxın, oxuyun, yazın dəftərinizə. Çünki resept nə qədər dəqiq olursa, bişirdiyiniz şirniyyat da o qədər yaxşı alınır və sizə əziyyət vermir. Bizi lazım olan şeylər bizim masamızın üstündədir. Süd, un, nişasta, duru yağ, şit yağı, şəkər, kirşanı, yumurta, qoz və alma. Biz nə edirik? Alma kurabiyyəsi hazırlayırıq. Almamızın içi də almadan olacaq. 3 dənə almamız var. Onu soyub, doğrayıb, içərisinə qoz, şəkər, darçın əlavə edəcəyik. Birinci növbədə qozları bir balaca qızardırıq. Mən qozu həmişə soyuducuda saxlayıram. Buzxanasında. İstəyirsə 1 il qalsın, istəyirsə 2 il, nə acımır, nə iyi xarab olmur, iyi ətri hamısı yerində qalır. Baxın, bu qozlar hələ, bilmirəm, haçanla qalıb, heç yadımda da deyil. Deyərsiniz, nə qədər qoz, orada mən yazmışam, yarım stəkan, istəyirsə onu 1 stəkan eləyin, istəyirsiniz, heç qoymayın, o sizə baxır. Amma qozun tamı həmişə adama ləzzət verir. Qozumuzu qızartdıq bir balaca qoyduq soğumağa. İndi tavaya şəkər tozunu əlavə edirəm və gözləyirəm bu şəkər ərisin. Bir azacıq karamelizə olan kimi bu olana qədər mən almamı soyuram, doğrayıram. İndi gətirib əlavə edəcəyim. Yadınızdan çıxmasın, yanında durun, çünki yandıra bilərsiniz. Şəkər çox tez yanır. Gördük, yavaş-yavaş rəngi dönür və çay rənginə yaxınlaşır. Açıq çay rəngində olur. Bir az da çox qalsa, uşaq yanıq iyi verəcək. Ona görə bax, indi gətirib almaları tökmək olar. Gördünüz, mən göstərmişdim sizə, qazın gücünü lap azacaq qoymuşdum. Və indi almalarımızı qarışdırırıq. Almalar şəkəri canına çəkəcək və öz suyunu bıraxacaq. Belə xoşlamırsınızsa, elə almanı xırda-xırda doğrayıb qoya da bilərsiniz qozla, darçınla qarışdırıb. Amma o çiy olanda suyunu bıraxır və peçeniyiniz, kurabiyyəniz daha sonra biraz belə çox yumuşaq olur. Yəni, siz onları bir-bir hazırlayıb yığınca, o xəmir su salacaq və yapışacaq tavaya. Görürsünüz, yavaş-yavaş qaynadı. İndi qozumu da əlavə edirəm. Qozu lapxırda da eləyə bilərsiniz, amma mənim xoşum gəlir, belə diri olsun, elə bir yeyəndə elə bir içində alma tumlarıdır. Və darçınımı da əlavə edirəm. Darçın almaya çox yaraşır, alma da darçına çox yaraşır. Deməli, burada bir-birinə yaraşmayan ancaq qoz var. Qozundakı tamı özünüz bilirsiniz də, onun yerini heç nə vermir. Çox qoya bilmirəm, çünki əvvəl elə şey yox idi. İndi insanlarda qozdan allergiya var. Ona görə biraz ehtiyat edirəm. Yağımız otaq temperaturunda olmalıdır, yumuşaq. Qoyuruq qabımıza. Üzərinə qalan deməli, şəkər kirşanı, bir yumurta, daha sonra vanilimi, qabartma tozumu əlavə edirəm. Bir qaşıq nişastamız vardı. Deyərsiniz, nişasta nəyə lazımdır? Nişastanı bax, indi əlavə elədik ki, o bizim almaların formasını saxlasın. Mən biraz indi az əlavə elədim, amma ki, 2 qaşıq əlavə edəndə o alma necə istəyirsə elə yumuru qalsın, tamam. Tamamilə yumuru qalsın. O cürə də qalır. Mən isə biraz az əlavə elədim. Kirşanım da var idi. Bilmirəm, nişasta daha doğrusu var idi. Niyə az əlavə elədim, heç özüm də başa düşə bilmədim.
Yarım stəkan armud stəkanından, yəni 50 ml eləyir süd və o qədər də yağ əlavə eləyirik. Vəssalam, daha heç bir şey bura əlavə eləməyəcəyik. Qaldı un. Bir çimdik duz yadımızdan çıxmasın. Vəssalam. Başlayaq xəmirimizi yoğurmaq. Unu əlavə elədim və qarışdırıram. Mən reseptdə sizə vermişəm un, deməli 450-500 qram. Gördüyünüz kimi mən fikir versəniz elə unu öz qabına əriyib dökmüşəm ki, daha sonra onu rahat çəkə bilim ki, mən nə qədər işlətdim. Sözün düzü çəkdim və ona görə yazdım sizin üçün 450 qram. 500 grama qədər. Ola bilər çox olsun sizdə, ola bilər biraz az olsun. Ona görə hardasa 400 gram tökün, sonra yavaş yavaş bir qaşıq bir qaşıq əlavə eləyin, yoğurun. Yoxsa sonra yazırsınız. Mənim xəmirim oxalanır. Oxalanır ona görə ki, ya unu çox olub, ya da ki qabartma tozu çox olub. Ancaq o vaxt oxalana bilər. Başqa vaxtı xəmiriniz oxalanmaz. Bax, görürsüz, mən əlimdə yoğururam. Və yoğurduqca əlinizin altında hiss edirsiniz ki, xəmir ya həddindən artıq yumşaqdır. Çünki siz ondan belə kürəciklər hazırlayacaqsınız, sonra ona forma eləyəcəksiniz. Ona görə yenə də un əlavə edirsiniz və yenə də yoğurursunuz. Demək olar ki, xəmirim hazırdır. Üstünü örtəcəyəm və hardasa 1-10-15 dəqiqə dinlənəcək. Yoxlayıram. Baxın, əlinizdə götürün xəmiri və elə bil ki, onu çimdiliyin. Açın ovucunuzun içində, görün yox. Əgər yumşaqdırsa, yenə də bax, 2 qaşıq, 1 qaşıq əlavə eləyin, yoğurun, daha 1 qaşıq əlavə eləyin, yoğurun. O vaxta qədər ki, sizin xəmiriniz əlinizdə formanı tutsun. Artıq hazırdır. İndi mən aşağı salıb göstereceğim. Görürsünüz, çimdikləyirəm və o formasını saxlayır. Deməli, hər şey qaydasındadır. Xəmirimizi dincəlməyə buraxa bilərik. Amma qopardanda elə bilirsiniz ki, içi parçalanır. Bu, ona parçalanma deyilmir də. O, elə xəmirdir. Burada yağ çoxdur. Qabartma tozu var. Haradasa 1-10-15 dəqiqədən sonra xəmirimizi götürürük və onlardan kürəciklər hazırlayırıq. Almalarımızdakı soyudu, yəni içliyimiz hazırdır. Listimizə pergament kağızı salırıq. Gördüyünüz bir azacıq götürdüm. Birincini belə elə bil ki, baxmaq istəyirəm, görüm necə alınacaq. Kürəklədim, barmağımla deşdim. İndi isə kasa kimi açıram. Kasa kimi açandan sonra içini dolduruyorum. Bu alma da ola bilər. İstəyirsiniz bunu ümumiyyətlə qozla, fındıqla, badamla neylə istəyirsiniz eləyə bilərsiniz. Çox ləzzətli peçeniyələr alınır. Hazırlayın, tamına baxın, görəcəksiniz ki, valla dəyər. Çox da əziyyətli deyil. Yəni, maqqaşlamaq lazım deyil. Alma forması veririk və bir-bir yığırıq listimizin üstünə. Burada bir azacıq tələsmək lazımdır. Çünki birincini elədiniz, axırıncını eləyənə qədər o birinci elə bil ki, formasını salır. Ona görə də bura nişasta əlavə eləmişdik biz. Ona qatırıq nişastanı, ya elə belə tökürsüz, yoğurursuz. Fikir verdiniz, yenə göstərirəm necə eləyirəm. Əlimdə kürəci elədim, onu bir balaca uzatdım. Sonra barmağımla deşirəm və açıram.
Deyirəm valla bizim qadınlar nələr fikirləşir. Başı götür elə yay, alman da qoy arasında, qat da qoy orada. Sonra bıçağla kəsərsən, yersin. Yox, yumurama lazımdır, onu alma formasına salmaq lazımdır. Bilirsiniz, bunlar hamısı hardan gəlir başımıza. Uşaqlarımız nəyisə yemir, biz onların başını ağlatmaq üçün belə şeylər hazırlayırıq ki, onlar yesinlər. Ay əlləri üzə sağlık, pişirin, qoyun yesin. Ama öyle uşaqlar var ki, peçenin içinde bile pavidladı, almadı, böyle şeylerden hoşları gelmiyor. Diller ile koz fındık koyuyor onun içine. Yavaş yavaş Hazırladım. hazırladık. İndi bakın. İstiyorsunuz ki almanızın rengini değişesiniz. Ne bileyim kırmızı cızık çekersiniz ya kırmızı yanak olsun. Bir çuğundur götürün ve sürtkecden geçirdin. Üzerine birazcık içli su ilave edeceğim. Sözün düzü deyilsin, benim bu çubundurumun rengi hiç almaların rengine uygun gelmeyecek. Eğer sizde de böyle bir hal alınırsa, kökünüz varsa onu da çekin katın oraya ve rengi elə bil ki kırmızılaşacak. Ona göre ben belki birine çektim, birine çekmedim. Bu renk beni açmadı. Kökümü ise yoktu. Ben bunu gözlemirdim. Biraz da bize nane yarpağı lazım olacak. Elə bil ki almalarımızın yarpağını naneden kırıp koyacağız da. Ve salam. Süt tamam. Koyduk sobaya 200 dereceye 20-25 dakika. Gördüğünüz üzü kızarır. Çıkardım sobadan. Demeli hazırdı. Yarpaqlarımızı da üstüne koyacağız. Yığacağız boş kabımıza. Bakın bu cüre bir gözəlliyi alındı mı deyim ya ne bileyim çok da belə ucuz almalara oxşuyor belə deyək ama ki tam ləzzətli de bunu çay içmək üçün çayın yanına düzəldirsiniz ki gedib dükandan kurabiye almayasınız yani tort değil bu ya belə bir toya bayrama hazırlanan şey değil elə belə çay içmək üçün hazırlayın ve nuş olsun. Can sağlığıyla yiyin. Sizin için görürsünüz. Yine de kesirem. Tamına bakıram. Hırt hırt hırtıldayır. O nişastanın semeresinedir. Ama sabaha kalsa bunlar elbette ki hırtıldamayacak. Almanın nemi geçecek bu hemre ve o bir azıcık başka olacak. Ama ki tamına söz olabilmez. Tamı çok güzel, çok lezzetlidir. Məsləhət görürəm, hazırlayın. Ucuz da başa gəlir. Yağ burada bir balaca baha görünə bilər sizə. O da şit yağ əvəzinə var. Margarin işlətsəz heç də baha deyil. Görün, 22 dənə alma alınır, qurabiyə alınır. 2 gün, 3 gün sərbəst oturub çayınızı içə bilərsiniz. Və ya qonağınız gəlibsə, süfrəyə qoya bilərsiniz. Çayınızı içebilirsiniz. Biz de görünmürler. Öyle de. Helali sizden sağollaşmak istedim. Özünüzden müğayet olun. Bağlarınızı, valideynlerinizin gözünden, elinden öpün. Videoları bölüşün. Yine de sizi gözleyeceğim. Helalik.